Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Yevlaqda itkin düşən 13 yaşlı qızın əmisi tərəfindən qaçırılaraq seksual hərəkətlərə məruz qaldığı məlum olub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupundan bildirilib ki, dekabrın 13-də Yevlaq rayon sakini Mustafayevin qızı və qardaşı Elçin Mustafayevin itkin düşməsi ilə bağlı rayon polis şöbəsinə etdiyi müraciətlə əlaqədar dərhal müvafiq tədbirlərə başlanılıb. Polis əməkdaşları tərəfindən bütün mümkün ehtimallar nəzərdən keçirilib və Elçin Mustafayevin qardaşı qızını Bakı şəhərinə apardığı müəyyənləşdirilib. Keçirilmiş tədbirlərlə onların qaldıqları yer aşkar olunaraq Yevlaq rayon polis şöbəsinə gətiriliblər. Faktla bağlı Yevlaq rayon polis şöbəsində cinayət məcəlləsinin 150.3.3 və 152.2-ci maddələri ilə cinayət işi başlanılıb istintaq davam etdirilir. Qeyd edək ki, Yevlaqda 13 yaşlı qızın itkin düşməsi barədə ilk məlumatı APA yayıb.